Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mürselin. Ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Bir daha belki dersimizde terörün törettiği fesatlar, yani özünden sonra koyup gittiği pis fesatlar, fesatlar, bedbahtçiler bu meseleyi tokundu. İnşallah bu dersimizde bunu devam edeceğiz. Ve biz o götürdüğümüz meselelerden birisi de oydu ki, bu terör nəticəsində, yani hansı ki cahillerin törettiği terördan sonra hər vətəndə İslam düşmənləri bunu bir fürsət kimi götürərək müsəlmanlar neynirlər, təzliq edirlər, istər daxildə olsun, istər xaricdə olsun. Biz bu məsələyə toxunduq və burada Şeyx Hüseyin, Şeyx Fovzanın gözəl sözü var. Buyurur ki, əlbəttə ki, bəzi İslam düşmənləri bunu İslamdan, İslam kimi göstərirlər. Yəni, ola bilsin ki, müsəlmanlar tərəfindən hansısa terör hadisəsi törədilsin, yəni dinc insanlar öldürülsün və yaxud da ki, uşaqlar, qadınlar öldürülsün, evlər dağıdılsın. Bunu İslamla bağlayırlar. Hansı ki, İslam dininin bunun əlaqəsi yoxdur, dəxli yoxdur. Yəni, İslam dini bunu buyurmuyor. Sadəcə bunu İslam dininə bağlamaq düzgün deyil. Çünki Şeyh Fozana buyurur ki, bunların etdiyi əməl İslam dininə, yəni İslam dininə bağlanmalı deyil. Çünki necə ki, İslam düşmənləri belə deyirlər, kafirlər və ya münafıqlər. Çünki İslam dini terror dinidir və bunların etdikləri əməllərini dəlil gətirirlər. Hansı ki, deyir, bu İslam dininin heç bir əlaqəsi yoxdur. İslam dini terroru qəbul etmir, terroru pisləyir, lənətləyir. Çünki bu deyir, nədir? Xaricilərin fikridir. Yəni bu terror hadisələri ümumiyyətlə partlatmaq, dinc insanları öldürmək, uşaqları qətl eləmək, evləri dağıtmaq, xarici xavaricilərin fikridir. Hansı ki, bunun İslam dininə bağlanma olmaz. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm özünə eləyib, xavaricilər haqqında qəti sərt hədislər buyurub. Və sonra buyurur ki, müəllif burada həqiqətən deyir, hər kəs bilməlidir ki, həqiqətən İslam alimləri və ya İslam dəvətçiləri nədir, heç vaxt bəşəriyyətin düşməni olmayıb. Heç vaxt deyir, doğru yolda gedən alimlər, doğru yol, haqq yolunu bilənlər əmin-əmanlığın, bərqərarı olmağın nədir, düşmənçi deyil. Çünki nəyə görə? Alimlər həqiqətən də burada müsəlmanların öz faydasını düşünürlər, məsləhətini düşünürlər. Çünki əgər bir yerdə terör hadisəsi baş verirsə, əlbəttə ki, orada nə din ola bilər, nə orada yəni rahatsızlıq ola bilər, orada əlbəttə ki, din də, doğru əqidə də yayılmaz. Ona görə bunu İslam dinlə əlaqələndirmək düzgün deyil. Hansı ki, İslam alimləri belə hamısı buna qarşıdır, İslam yəni dəvətçiləri hamısı nədir, buna qarşıdır. Amma nə qədər ki, bunu İslamla bağlamaq istəsələr də, İslam alimləri ilə bağlamaq istəsələr də, əlbəttə ki, bunun əsli yoxdur, bu qəbul edilməz, qəbul olunmur. Həmçinin o yazı saxlamaq lazım ki, o kəslər ki, bəziləri bu terror hadisələrini İslam alimləri ilə bağlayırlar. Güya hansısa İslam alimləri buna fətva verib və ya İslam buyurub. Əksinə bu deyil, belə deyil. Çünki xavaricilər, bu terror hadisələrini törədənlər özləri İslam alimlərini tən edirlər. İslam alimlərini özləri kafir adlandırırlar. İslam dəvətçilərini özləri nə edirlər? Kafir adlandırırlar. İslam alimlərinin qarşı da açırlar. Ona görə bunu, ümumiyyətlə bu terror hadisələrini nə İslamla, nə İslam alimləri ilə, nə də İslam dəvətçilərinə deyil. Bağlamaq olmaz. Bu doğru deyil. Bu əlbəttə ki, bəzi İslam'a zərər vermək istəyən düşmənlərin fikirləri ki, bunu neynirlər, bu terror hadisələrini İslamla bağlayırlar. Və bir çox vasitələrlə İslam dinini terror dini kimi göstərmək istəyirlər. Yəni o cahil müsəlmanların o çirkin əməllərinə görə. Hansı ki, əlbəttə ki, nədir? Bu beləyə deyildir. İslam dinidir. Hamısı əqidəsi ilə Qurani-Kərim və Peyğəmbərə sallallahu əleyhi və səlləm hədisləri ilə hamısı açıq-aydın ortada İslam dini bəşəriyyət üçün rəhmət ola göndərilib, İslam dini doğru yola hidayət, doğru yola çağırır insanları, İslam dini heç bir yerə buyurmur ki, gedin dinc insanları qətl eləyin, uşaqları qətl eləyin, evləri dağıdın, əlbəttə ki, İslamda belə bir şey yoxdur və bunu da İslamla bağlamaqla deyil, düzgün deyildir. Yəni bunu əlbəttə ki, İslam dini əlaqələndirmək istəyənlər var və yaxud da qəlbində xəstə olanlar, bəzi müsəlmanlar içərisində belə qəlbində xəstə olanlar, qəlbi xəstələr belə nə edirlər? Düzgün əqidəyə qarşı olmaq üçün bu terror hadisələrini düzgün əqidəyə bağlayırlar. Çünki nəyək öz batıl əqidələrinə haqq qazandırsınlar və yaxud da desinlər ki, bəzi o sufi təriqətləri kimi görün biz doğru yoldayıq və ya filan kəsər gedib terror etdilər. Bu düzgün deyil. İslam doğru əqidə, Peyğəmbər s.ə.v-in qoyub getdiyi o minhəc yox, heç vaxt terroru dəstəkləməyib, əksinə nədir? Buna qarşı olub. Ondan sonra müəllif burada buyurur, həqiqətən də terrorun fəsadlarından birisi, ən böyük fəsadlarından birisi odur ki, həqiqətən də
Çox insanlar bu terror nəticəsində xeyir işlərindən uzaqlaşırlar. Yəni xeyir əhli, xeyir etməyə istəyən insanlar, xeyir etməyə istəyən nə qədər təşkilatlar var ki, o terrorun səbəblərinə görə artıq görürsən ki, xeyir işlərindən uzaqlaşırlar. Çünki nəyə görə? Onlar, hansı ki, bəzində nə qədər İslam universitetləri bağlanıb, İslam mərkəzləri bağlanıb, institutlar bağlanıb, hansı ki, onlar doğru əqidəyə dəvət edirdilər. Nəyə görə? O terror hadisələrinə görə. O doğru əqidəni istəməyənlər bunu neynədilər? Bir fürsət olaraq gördülər. Yəni bunu artıq dəlil kimi götürdülər. Və bundan neynədilər? İstifadə etdilər. Əlbəttə bunu kim bu fürsəti kim verdi? Yenə də əlbəttə cahil müsəlmanlar. Cahil müsəlmanlar bu imkanı şəraiti yaratdı. Ona görə, yəni görün terror nə qədər bir faydı qaydalar təsadlarını, nə qədər xeyir qapıları neynədi? Bağlandı. Yəni, nə qədər xeyir eləmək istəyən insanlar neynədi? Artıq xeyirlərdən uzaqlaşdılar. Nəyə görə? Çünki onlar öz ailəsinə, öz uşağına, öz nəfsinə əmnəman deyil. Çünki xavaricə görə onlar da kafirdir. Xavaricə gəlir, deyir ki, onlar da kafirdir. Artıq o öz nəfsini qoruya bilmir. Necə gedib hansı ki, fağır insanlara, kasıblara əl tutsun? Və yaxud da elmə kömək eləsin, yardım eləsin dinin yayılmasına. Yəni, görün, bunun fəsadları nəyə gətirib çıxartdı? Ona görə nə qədər insanlar var, deyir, yetimlər aç qalıb indiyə qədər. Nə qədər yetimlər var, aç qalıb. Nə qədər ailələr var, deyir, uşaqları deyir, hər gün açsız, ac yalavac qalıb, ağlayır. Çünki nəyə görə? Kasıbdır. Hansı ki, bundan əvvəl hansısa imkanlar onlara əl tuturdu. Onları yedizdirirdi. Nə qədər məsidlər, deyir, tikiləsi qalıb, yarımçı qalıb binası. Çünki nəyə görə? Bu terror nəticəsində düşmənlər də bundan istifadə etdilər, müsəlmanları xeyir əməlindən uzaqlaşdırdılar və həmçinin o xeyir istəyən insanlar belə, o təşkilatlar belə artıq nə edər? Qorxdular. Çünki xavaric, onlara da xavaricdir, onlara nə edir? Kafir dedi. Hətta onlara da patladılar ki, siz nəsiniz? Kafirsiniz. Yəni, görün, nəyə gətirib çıxartdı? Nə qədər insanların o aç qalmasına, o yetimlərin aç qalmasına, nə qədər o ailələrin açsız qalmasına nə edirlər? Səbəb oldular. Yəni, bunun cavabını biz ahirətdə kim cavab verəcək buna görə? Yəni, terrorun görünə qədər səbəbləri var. Hətta insanı dinc yerə, yəni dinc insanı, günahsı insanı öldürməkdən başqa da nə qədər təsadları var, nə qədər xeyir qapılarını bağlayır. Hansı ki, bundan əvvələ nə qədər xeyir işlər görülürdü. Əlbəttə ki, deyir, hər bir xeyir əhli bilməlidir ki, o terror nəticələrinə görə, o terrorda törədilən o fəsadlara görə heç o xeyir əməllərindən uzaqlaşmalı deyil. Çünki o bizim bu düşmənləri nədir? Fitnəsidir. Beləliklə də müsəlmanlar nə edirlər? Xeyir işlərdən uzaqlaşdırırlar. Allahın itaətindən uzaqlaşdırırlar. Və müsəlman dinində sabit qalmalıdır. Amma görün, baxın, terrorun nə qədər nəyi var? Fəsadları var. Bu böyük fitnədir. Fitnə düşəndə hər kəs nə edir? Bu fitnənin içərisində əriyib gedir. Xeyir qapıları bağlanır. Hansı ki, biz özümüz bunu şahid olmuşuq hər yerdə. Nə qədər insanlar aç qalır, evlər dağıdılır. Ona görə, yəni görün, terror nə qədər İslama, nə qədər zərər gətirir. İslam düşmənləri əksinə nə edir? Sevindirir, əksinə sevindirir. Artıq nədir? Bunu fürsət kimi müsəlmanlara qarşı nə edirlər? İstifadə edirlər. Amma yenə də xeyir əhli bilməlidir ki, o hilələrə görə uzaqlaşmalı deyil xeyirdən. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm hədisləri var bu barədə. Mən nəfəsə ən müminin qurbətən min qurəbid-dünya. Kim bir müsəlmanın bu dünyada sıxıntısını aradan qaldırarsa, onun bir sıxıntısına kömək eləyərsə, nəfəsallahu anhu qurbətən min qurəbi-yəvmin qiyamə. Allah Taala da axirətdə onun sıxıntısını aradan qaldırar. Yəni onun sıxıntısından qurtarar. Və mən yəssərə ən müsirin yəssərə Allahu aleyhi fid-dunya vəl-axirə. Kim bir borclunun o sıxıntısını aradan qaldırarsa, yəni bir insana borcu var. Amma borcunu qaytara bilmir, onu sıxışdırmır, möhlət verir. Vaxtını uzadır, rahatlaşdırır. Allah da dünya və axirətdə nə edir? Ona rahatlaşdırar bu dünyanı. وَمَنْ سَفَرَ مُسْلِمًا سَفَرَهُ اللّٰهُ فِي الدُّنْيَا وَالْآخِرَةِ Kim bir müsəlmanın aybını örtərsə, Allah da dünya və axirətdə onun aybını örtər. وَاللّٰهُ فِي عَوْنِ الْعَبْدِ
مَا كَانَ الْعَبْدُ فِي اَوْنِ اَخِيهِ Eğer bir Müslüman kardeşinin, bir kardeşin kömeğine kalkarsa, kömeğinde olarsa, Allah da ne diyer? Onun kömeğinde olar, kıyamet günü. Ona göre buyuruyor Peygamber sallallahu aleyhi ve sellem hadis-i şerifte, اِنَّ مِنَ النَّاسِ مَفَادِيهَ الْخَيْرِ İnsanlar var ki deyir, خَيْر kapılardır, خَيْر açarlardır. Ve insanlar da var ki, مَغَالِقُمْ لِشَّرِ Yani şey, neyini yer? Şerrin karşısına alar. Veyahut da ki, مَغَالِقُمْ لِخَيْرِ Xeyrin kapısını, xeyrin kapısı olar. Yani xeyrin önüne ses çeker. İnsanlar bir kısımlara bölünür. Ona göre her şeyde buyurur ki, فَتُوبَ لِمَنْ جَعَلَ اللّٰهُ مَفَاتِيهَ الْخَيْرِ عَلَى يَدِيهِ Tuğbe, cennette bir validir. Ne güzeldir ki, veya ne güzeldir ki, o insan, Allah-u Teala diyor, onun diye xeyir kapılarıydı, xeyir açarlarıydı. وَيْلٌ لِمَنْ جَعَلَ اللّٰهُ مَفَاتِيحَ الشَّرِّ عَلَى يَدِيهِ O kese vay olsun ki, vay cehennem, cehennemdir. Vay olsun ki, o insan şerrin kapılarıdır, şerrin açarlarıdır. Yani insanlara ne inir? Şer yolunu açır. Yani şere ne inir? Sebep olur. Şerri nece açabilir? Birinci o terör hadiseleri. Nece açabilir şerri? Müslümanlar arasında fitne törezmeyle. Şer nece olabilir? Müslümanları birbirine vurmamak veyahut da vesaire. Ona göre insanlar bir neşene inir, isimlere bölünür. Ama insanlar da var ki, şerrin kapısıdır. Yani şerri koymur. Şere mani olur. Veyahut da xeyrin kapısıdır. Xeyir kapılarını açar. Yani hadis-i şerif Peygamber sallallahu aleyhi ve sellem insanları ne inir? Sınıflendirir. Ona göre diğer hadis-i buyurur Peygamber sallallahu aleyhi ve sellem وَالصَّدَقَةُ تُطْفِعُ الْخَطِيعَ كَمَا يُطْفِعُ الْمَاءُ النَّارِ Bir ateş suyu, bir su odu söndüren kimi sadaka da inir, günahları silip aparar. Diğer hadis-i Peygamber sallallahu aleyhi ve sellem buyurur ki خَيْرُ النَّاسِ اَنْفَعُهُمْ لِلنَّاسِ İnsanların en hayırlısı insanlara faydalı olandır. İnsanların en hayırlısı diğer kardeşlerine, diğer Müslümanlara hayırlı olandır. Yani onlar için güzel yol açandır. Onlara doğruyu başa salandır. Onları elinden tutandır. Onlara hak yolunu gösterendir. Onları fitneye sokan değil. Onları kehkeleyen değil. Onların malını, devletini, namusuna tecavüz edeyen değil. Hayırlı insan kimlerdir? Diğer insanlar nedir? Hayırlı olandır. Başka bir hadis-i peygamber buyurur ki Sana'il ma'ruf teki masarifes su Yakşı işler, pis işleri ne inir? Çekindirer. Pis işlerin karşısına alar. Ve sadakatul hafiyye tutfi'u gadaber rab Gizli verilen sadaka Allah-u Teala'nın gazabının karşısına alar. Yani insanın karşısına alan gazabı ne inir? Kaldırar. Gazabın karşısına var. En altta seni gazablenmez. وَسِلَةِ الرَّحِمْ زِيَادَةً فِي الْعُمُرْ Tohumluk alakalarını devam ettirmek insanı ne iniyer? Ömrünü artırar. Yani onun ömrünü ne iniyer? Artırar. Yani bu vaat nedir? Elbette ki Melik buyurur ki hadisler çoktur. Ondan sonra Melik buyurur ki terörün seyrettiği fesatlardan birisi odur ki her bir yerde Müslümanlar buna göre tebliğle karşılaşır. Ne kadar Müslümanlar var ki artık İslam dinine karşı şüphe etmeye başladılar. Elbette ki düşmanların istediği budur. Hatta İslam alimlerine karşı şek şüpheyle yanaşırlar. Hatta bazıları özünün Müslüman olduğunu demeye hecalet çekir. Ve bununla da Müslümanların elbette ki o birliği, beraberliği, o kuvvet neyini zayıflayır. Hatta özlerini gizledirler. Çünkü neye göre? Haradası bir terör baş verende birinci Müslüman yardımına düşür. Allah. Çünkü neye göre? O nadanların emellerine göre, o havaricilerin emellerine göre, o teröre göre İslam dini ve Müslümanlar eziyet çekir. Haradası bir tane farklılaş görmeyle ne Müslüman'a yardım edir, ne Müslümanlara yardım edir. Eksine Müslümanları tezlikle yüzleştirir. Bazı Avrupa ülkelerinde özünü Müslüman demeye utanır. İnsanlar pis bakır. Çünkü neye göre? İslam dini pis gösterir. İslam dini rahmet dini olduğunu gösterisi, İslam dini Kur'an-ı Kerim beyan eliyesi, İslam dinine nece anladır insanlara? Ancak kan tökmeyin. Elbette ki şek yoktur.
O, onların əməllərində İslam düşmənləri istifadə edirlər. Artıq əllərində nədir? Fürsət var. Ona görə bu sələf salihindir, yolu deyil. Ona görə Peyğəmbər sələm dua edərdi, ey Allahım, öz nəfsimə və başqa bir müsəlmana əziyyət verməkdən sənə sığınıram. Yalnız Peyğəmbər sələm bunu səhər və axşam oxuyardı bu duanı. Yəni, necə ki, İmam Əhmədə rivayət edir, hədis Həsəndir. Yəni, öz nəfsimə və digər müsəlmana və digər müsəlmanı ziyana, zərərə yönəltməkdən, zərərə soxmaqdan, ey Rəbbim, sənə sığınıram. Amma görün, bu terror nəticəsində qədər müsəlmana nə edir? Bununla əziyyət görür. Yəni, bunun hətta bir çox ölkədə artıq alimlərə belə nə şübhələ yanaşırlar. Elə bilirlər ki, İslam dini nədir? Bunu buyur. Ancaq get, kimlərisə qətl elə, kimlərisə öldür. Və yaxud o xavaricilər bu gözəl əqidənin eynilə insanlar arasında yaymırlar. Yaxud Peyğəmbər s.ə.v. savaşda ikən, Məhkəm hükmə savaşda ikən uşağı, qoca qadını, qoca kişini öldürmək qadana edir. Savaşda, müharibədə. Qaldı ki, sivil toplumda, sivil dönəmdə öldürmək olmaz insanları boş yerə. Patlat insanları öldür, nə deməli nə edirəm? Cihad edirəm. Bu da cihad nə qədər müsəlman nə edir? Qətl olunur. Ondan sonra buyurur ki, müəllif, terrorun ən böyük fəsadlarından birisi odur ki, bu terror nəticəsində deyir, artıq deyir, İslam aləmi insanları dəvət edəsi etmək əvəzinə bunu mübahisə edirlər, bundan danışırlar. Elm məclisləri qurulur, ancaq nədən? İslam deyir, terrora qarşıdır. Yəni, nə edirlər artıq? Müsəlmanları dəvətdən bu yoluna uzaqlaşdırırlar. Hansı ki, oturub gözəl əqidəyə dəvət etməlidir insanlar, artıq başında ilə qarşıda bununla. İslam terrorizmə qarşıdır, İslam dini doğru dindir. Yəni, artı nə eləməlidir? Müsəlmanlar da bunu İslamla sübut eləməlidir ki, İslam dini terror dini deyil. Artıq deyil, bu nə eləyir? Elm tələbələrin arasında belə artıq münaqişəyə, mübahisələrə gətirib çıxardır. Artı nə eləyir? İnsanlar haqqı dəvət etmək əvəzinə, tohmini dəvət etmək əvəzinə bununla edirlər, buna vaxt sərf edirlər. Hansı ki, bəziləri bunu dəstəkləyir, bəziləri dəstəkləmir, başlayır fitnələr, mübahisələr, qırğınlar, fətvalar. Hansı ki, bilməyənlər də, elmdən xəbər olmayanlar da bu məsələlərdə artıq danışır. Buna görə görsən, İslam alimlərinə dil uzatırlar, kafir deyirlər, artıq əməl azalır, mübahisələr çoxalır. Və bununla da insanların da qəlbində deyir, həqiqətən zülmət qaranlığı yaranır. Və artıq öz dinlərində şəkşüb eləməyə başlayırlar. Buna görə nə qədər İslam dini tərk edənlər var? İslam dindən çıxanlar var buna görə, bu fitnələrin nəticəsində. Çünki nəyə görə hər gün çıxır, birisi bir fətva verir. Dərəyə gətirir ki, patlatmaq olar. Qalır ortada, necə patlatmaq olar? Necə insanları öldürmək olar? Bir İslam dini demək budur. Başlıqla öz dinlərinə qarşı nə eləmək? Şəkşüb ilə yanaşmaq. Yəni, İslam dini budur. Görün nə qədər nədir? Terror, yəni, zərər verir İslam'a. Müsəlmanlar nə qədər nə edir? Zərər verir. Hətta böyük alimlər bilə artıq görürsən ki, vaxtını buna sərf edir. Çünki nəyə görə artıq bunu fitnə yayılır hər yerdə. Gənclər nə edirlər? Bu ad altında nə edirlər? Aldadırlar. Ona görə görün bunun nə qədər səbəblərini altında saydı, ona görə səbəbləri bu terrorun. Ona görə bu xavaricilər İslam'a xeyir verdilər. Əlbəttə ki, zərər verdilər. Bundan böyük zərər ola bilər İslam'a. İnsanları İslam dindən uzaqlaşdırmaq, İslam dini pis göstərmək, bundan əvvəl ən dəhşət dinci insanları öldürmək, müsəlmanları öldürmək, nəinki digər insanları. Gedib bir yerə patladırlar, nə qədər günahsız müsəlman ölür, körpələr ölür, qadınlar ölür, insanlar eşiksiz qalır. Budur İslam. O söylər müəllif burada buyurur ki, fitnəti əsbəb, fitnəti təfsirat və ixtiyarat. Bunun bir əsas səbəbləri nədir? Yəni, terror hadisələrinin, sui-qəsdlərin. Yəni, bir şey qeyd edeyim, hətta bu məsələyi biz bir neçə il əvvəl toxunanda bəzilər deyir ki, siz nəyə görə bu qədər xavaricilə danışırsınız? Onlar nə edirlər? Artıq bu ildə gördük ki, bəzi qardaşları döyüdülər. Yəni, bunu axı gəlib, buna çıxdı, gördünüz. Çünki bu əqidə, bu təkbir əqidəsi buna gətirmiş xadır. Əvvəl kafir dedilər, sonra bəzi qardaşları döydülər. Sabah da öldürməyə atacaqlar. Çünki nəyə görə bu əqidə, bu zibil, çirkin əqidənin altında budurur.
Havariş əqidəsinin altında. İnsanlar ne demeyi? Qətl eləməyi dinci insanları. Ona göre Peygamber sallallahu aleyhi ve sellem cehennem köpəkləri adlandırdı. Çünkü neye göre? Müslümanları ne deyirlər deyir? Qətl eləyirlər. Müslümanlarla vaxtlarını keçirlər. Bütün o problemleri Müslümanların üzerine yedirlər. Ve Müslümanlar ne deyirlər? Tabirine sahalır. Bugün tekbir, sabah döymək, əl qaldırmaq, obrüskü ne deyirmək? Qətl eləmək. Çünkü bu çirkin əqdə ne deyir? Bunu tələb edir. Ve sabah gelin ne deyirmək? Haramda patlatmaq ve millər insanı, inci insanı öldürmək. Çünkü ona göre ne deyir? Herkes kafirdir. Herkes ona göre kafirdir. Mən kafir ne deyir? Qanı da halaldır, mal da halaldır. Yani dəhşət. Geçen defa da bir kardeş söyledi dəhşətdən sonra. Dedi, mənim tanıdıklarım var. Bugün hansı kardeş idi. Tanıdıklarım var dedi. Hansısa bir yerde dükanda işleyirlər ve her hansı koruyurlar. Sahibi gelenden sonra uğruyurlar. Dedi, hansısa kafirdir. Yaşımız kafirsen onun yanında işleyirsən. Aylık maaş alırsan. Onunla aileyi doldurursan. Hela üstelik deyil, kafir de olmalı oluyor. O əqidə budur, buna getirir çıxardı. Sabah diyecek ki, kanı daha lazım. Yani dəhşət sonra hansısa kardeş böyle bir şey hatırlattı, Allah razı olsun. Yani bu, buna getirir çıxardı. Yani gör ne kadar çirkindirler ki, kafir adlandığı insanın yanında işleyir, aylık maaş alır, onunla özü yeyir, hətta gedəndən sonra dükanına uğrayır. Bir onası da kafirdir de, halaldır. Yaxşı halaldır etsin, neye göre işleyirsin onun yanında? Mühendisinde onda kafir de, mühendisinde kafirin pulunu yiyirsin, haram pulu yiyirsin. Yani heç bir cəhətdən, heç bir, yani onlar için birinin çıxış yolu yoktur ki, özlerine hak kazandırsınlar. Bəziləri de var, herkesi kafir adlandırır, sonra görürsünüz ki, dövlət məmurudur. Ləyilə yalan. Deyir, dövlət hamısı kafirdir. Hamısı kafir, yaxşı. Özü dövlətdə işləyir. Vəsə yaxşı, məsələn, dünən kafir dedi. Vəsə onda yaxşı, əgər sənin əqidəmə görə kafirdirlərsə, vəsə kafirin pulunu yemək ola, cavab verə bilmir. Bəziləri, misal üçün, bəziləri də var. Sözün, rüşvət nədir? Haramdır. Faiz nədir? Haramdır. Böyük günah. Faiz deyənə, rüşvət deyənə deyir, böyük günah. Böyük günah sahibidir. Gözü deyir, cəhənnəm əhlidir. Özü gir sonra rüşvət götürür. Özünü ölçmür o qaydaları. O xavaricənin qoyduğu qaydaları başqalarının üzərində tətbiq edir. Özlərini də tətbiq etmirsən. Çünki uyğun gəlir, öz-özünə kafir deyəcək. Yəni bu əqidə qətirilə indi insanları buna çıxarır. Müəllif burada buyurur ki, əlbəttə ki, bunun deyir, səbəblərini deyir, araşdırmaq lazımdır. Yəni bu nəyə görə bu fikir ortaya gəlib çıxarır. Biz bu fikirdə onların şübhələrinə, hansı ileriki dəftərdə o terrorçuların, o xavaricənin bəzi fitnələri var, bəzi şübhələri var ki, nəyə görə patladma olar? Onlar hamısı müəllif gətirir və onlara rədd edir hədislərlə, çünki bəzi tarixdə olan hadisələri götürürlər və bununla nə edirlər? Dəlil gətirirlər. Ona görə birinci bunun deyil səbəblərini araşdırmaq lazımdır. Yəni nəyə görə bu fikirlər ortaya çıxır cavanlar arasında, cavanlar bunu aldadırlar? Birinci odur ki, deyir, bunun səbəblərindən birisi odur ki, deyir, Allah ve Rasulunun, Allah'ın kitabı ve Peygamberin sünnəsini bilməməkdir, cahillikdən meydana gəlir. Və xüsusən də təkfir məsələlərini bilmirlər. Yəni hansı insanlara kafir demək olar? Hansı vaxt insan kafir olur? Və burada qaydalar nədir? Sələf salih, sahabilər və Peygamber sonsan əsabələri, tabinlər bu qaydaları, bu yolu necə açıqlayıblar? Bilmirlər. Və şəriətin əsas məqsədi nədir? Bilmirlər. Cahillikdən ola bilsin ki, tam cahillik və yaxud da bəzilərində cüzi cahillikdən eynirlər, öz başlarına iştihad edirlər və axırda da gətirib buna gətirib çıxardırlar bu fikirlərə. Hansı ki o iştihad əhli də deyil. Hansı ki iştihad əhli də deyil. Yəni o iştihad edə bilməz. Çünki bir insan iştihad etməsi üçün kitab üstündən yaxşı bilməlidir. Qaydaları yaxşı bilməlidir. Təkfir məsələndə qaydaları bilməlidir. Orada hökmlər var, qaydalar var, səbəblər var. Onların hamısını nə etməlidir? Bilməlidir. Bunları bilmədən eləyir, öz başına iştihad eləyir və görürsən ki, müsəlmana kafir, kafirə müsəlman. Hamısını nə eləyir? Qarışdırır. Çünki müştəhid kimdir? Kimə iştihad eləyir? Alim. Hansı ki, şəriət bütün hökmlərini bilir. İştihad eləyən alim, hətta xata belənirsə, savab qazanır. Çünki alimdir, onun haqqı var. Amma dünənki uşaqlar, xüsusən xavaricilər, şəriət hökmlərinin əsaslarını bilmirlər.
Kur'an-ı Kerim'deki o hükümleri bilmirlər. Açıqlamada ne edirlər? Kimə ona kafir, buna kafir. Neyi ki, öz başlarına ne edirlər? Yodurlar. Ona görə Allah Kur'an-ı Kerim buyurur ki, ümumiyyətlə bunun səbəbinə görə neynədi? İnsanlar arasında fitnə düşdü. Cahilcəsi neynəmi? Hökum vermək, bilmədən. Onun qarşısında Kur'an-ı Kerim buyurur ki, وَمِنَ الَّذِينَ قَالُوا اِنَّ نَصَارَ اَخَذْنَا مِيْتَاقَهُمْ فَنَسُوا حَظًّا مِمَّا ذُكِّرُوا بِهِ Bəziləri özlərinə deyir, Hristiyan deyənlərdən bəziləri var idi ki, nəsu, onlara deyir, buyrulan neynədi? Əmirləri neynədilər? Unutdular onlara xatırladan. فَاَغْرَيْنَا بَيْنَهُمُ الْعَذَاوَةَ وَالْبَغْدَى اِلَى يَوْمِ الْقِيَامَةِ Ona görə dedi, qiyamət gününə qədərdir, Allah da deyir, onların arasında neynədi? Düşmənçilik, ədabət saldı. فَسَوْفَ يُنَبِّئُهُمُ اللّٰهُ بِمَا كَانُوا يَسْنَعُونَ Və onların etdiyi əməllərə görə Allah da qiyamət günü onlara hamısını neynəyəcək, bildirəcək. Çünki nəyə görə? Nəyə görə bu düşdü düşmənçilik? Bu dərəcə gəlib çıxdılar. Çünki neynədilər? Allah Tala'nın onlara xatırlatdığı hökmlərdən kənara çıxdılar. Yəni öz başlarına gördülər, təbir elədilər. Bir iştihad əhli olmadığı halda ayətlərlə, hədislərlə neynədi? Öz ağlına uyğun neynədi? İştihad elədi. Ona görə əgər bir insan Quran-ı Kerimi təfsir edə bilmirsə, yəni Quran-ı Kerimin təfsirini bilmirsə ki, Quran-ı Kerim birinci Quran ayələrlə təfsir olunmalıdır. Quran-ı Kerim Peyğəmbərin sünnəsinə təfsir olunmalıdır. Bunları tərk edərək, öz rəyi ilə, öz ağlı ilə buna təfsir edirsə Quran-ı Kerim ayələrini, deməli o insan zəlalətdədir. O insanlar da zəlalətdədir. Bu əsas səbəblərdən birisi budur. Ona görə bəzi qruplar o xavaricilər Quran-ı Kerimi Quranla və yaxud da Peyğəmbərin hədisləri ilə açıqlaması əvəzinə özlərinə nə edirlər? Təfsir gətirirlər. Çünki təfsir neçə işlə bölünür? Təfsir var Quran-ı Kerimin Quranla təfsiri. Çünki ayələr, qısa gələn, hükmü gələn ayələri digər ayələr açıqlayır. Quran-ı Kerim belədir. Ayə gəlir, hükmü qısadır, digər ayə gəlir açıqlayır ki, bunun hükmü filandır. İmsal üçün ibadət necə yerinə yetirilir. Sonra gəlir, ayənlə açıqlayır sünnə, yəni Peyğəmbər səhəsinin hədisləri. Əgər bu da yoxsa, baxılır sahabilərin sözünə. Əgər bu da yoxsa, baxılır tabirlərin sözünə. Əgər bu da yoxsa, baxılır axıda ərəb dilinə ki, ərəb dilində bu ayənin mənası nədir? Yəni bu sıralamaya gəlmədən o kəslər ki, öz ağlı ilə və yaxud da ki, mənim cəmatım belə buyurdu və yaxud da ki, bizim əmrimiz belə buyurdu deyirsə, əlbəttə ki, o insanlar nədir? Zəlalətdədir. Zəlalətdədir o insanlar. Əgər o insanlar ki, Quran-ı Kerimdə ümumi və xüsusi, mutlaq və müqəyyəd deyilir. Ümumi hökümlə, xüsusi hökum. Möhkəm ayətlərlə, mütəşəbih ayətlər, nəsx və mənsub ayətlərini bilmirsə, o insanın da ixtiyarı yoxdur Quran-ı Kerimdə öz başına Quran-ı Kerimi təfsir eləsin. Həmçinin, o kəs ki, hədislərin səhihliyini, zəifliyindən bilmirsə, həmçinin bilmirsə hədisdə nəsx-mənsux nədir, mütləq ümumi hökümlə, xüsusi hökum nədir, onun ixtiyarı yoxdur deyir Peyğəmbərin hədislərini eləsin, öz başına yoxsun və hökum versin. Ona görə bu məsələlərə diqqət yetirmək lazımdır. Həmçinin o kəslər ki, bilmirlərsə ki, ümumi təksirlə, ümumi küfürlə, xüsusi küfür nə deməkdir? Ümumi küfür nədir? Hər bir əməl Allahdan haram buyurduğu nədir? Küfürdür. Yəni, misal, içki. Küfürdür. Bunu edən insanın əməli küfürdür. Amma nə vaxt kafir olur? Artıq bu gəlir xüsusi hökm. Nə vaxt olur? İçməyi ilə, yoxsa halallaşdırmağı ilə? Əlbəttə halallaşdırmağı ilə. Allahdan haram dediyini halal deyərsə və yaxud da halala haram deyərsə. Buna bir də ki, ümumi təkbir, bir də xüsusi. Əgər insan bunları bilmirsə, yəni ümumi küfür və bir də ki, müəyyən şəxsi təyin edib kafir demək. Nə vaxt ola bilər? Hansı küfür məqaləsidir? Hansı sözə görə insan dindən çıxır? Və yaxud da ki, insanda olan şübhə, və yaxud da ki, ehtimal olunan məsələlərə görə, ehtimal, yəni yəqin deyil bu məsələdə, ehtimal olan məsələlərə görə və ya buna mənzər məsələlərə görə təkbir edirsə, o insan doğru yolda deyil. Çünki hətta küfür məsələlərində belə qaydalar var, əsaslar var, bunları bilməlidir insan. Ona görə bunları bilmədən
Yani bunun ehli olmadan o kesler ki başkalarına kafir diyerek onların kanını, malını halal görür. Peygamber sana buyurur ki اَيُّمَا اِمْرِينَ قَالَ لِيَخِيهِ يَا كَافِرْ. Bir insan eğer bir başkasına dese ki ey kafir فَاِنْ كَانَ كَمَا قَالْ وَاِلَّا رَجَلْ عَلَيْهِ. Eğer o kafir değilse o söz de onun özüne kaydır. Başka bir vasıt gelken her söz değil. Samaya kalkar ve sonra eğer hakikaten onun kafir dediği insan kafir değilse, yani o ümumi kaydaları, hususi kaydaları bilmeden, bunları ayırt etmeden hüküm verirse o küfür sözü, kafir sözü neyin yer? İnsanın özüne kaydar. Yani insan özüne neyin yer? Büyük günah sahibi olan, küfre emel etmiş olan. Ona göre bu kaydaların hamısı bilmeden insan ümmeti bu meseleleri alimlere bırakılır bu meselelerde. Alimler fetva verir. Böyük alimler. İlim talebesi değil. Ama havariz oturur iki tane okuyurlar iki tane hadisleri. Peygamber sallallahu aleyhi ve sellem'in veyahut da alimlerin bazı fetvalarını oradan özne fayda çıkar görsen deyir ki hamısı kafirli subhanallah. Havarizden bazıları küfürle kafir sözü ayrı bilmir. Küfür ne demeydi? Kafir ne dedi? Lâsa fetva. İnsanın emeli küfür olabilir ama kafir olmaz. Ona göre her bir insan küfür edirse o demeyi diyor ki kafirdir. Küfür emeldir. Ama o emel ne vakit kafir edir onu insan? Onun şartları var. Ne vakit İslam'dan çıkarttı? Onun şartları var. O bu sebeplerden de bu terör hadiseleri. Ayrı üretmirler. Bu gayetleri bilmeyen neyin eder? İnsanlara hüküm verirler. Hatta bir müellif buyuruyor ki çok garibedir diyor. Müellif buyuruyor Şeyh Mukbil'in talebesi. Benim için en çok garip olur ki onların değil bazılarından değil soruşsan ki misal için namazda eller hansı yerlerde kaldırılır veyahut da ayağa mes çekmeyin hükmü nedir? Bir iki bilmirəm. Allah daha yaxşıdır diyor. Gedi elm əhlindən sorun. Ama bunu deyən adam özü təkfir məsələlərində de elm əhlindən qayıtmır. Sıraz hüküm verir. Fetva verir. Fransız kafirdir. Az ki fikri meselelerde, cüz'i meselelerde, elin kaldırılması namazda, ayağa mescid çekilme meselesi, yani mescidin hükümlerinde, deyir ki elim ehlinden soruşun, Allah Allah ben bilmiyorum, yani bu meseleleri bilmir. Deyir elim ehline kaydım, ama ki böyük meseleler, əqide meseleleri soruşan da, görürsen ki ne edir? Yani babacan böyük, hamısını kafir görür. Ve bu meselelerde de alimler aslında kaydırmalıydı. Problem de buradadır, deyir müellif oluyor. En büyük bizdeki cahilliğin sebepleri. Böyle problem buradadır. Fikri meselelerde maşallah bu kaydırlar böyük alimlere ama ki mühim meselelerde, tekfir meselelerinde, egde meselelerinde ne deyir? İnsanlara hücum edir, insanlara kafir deyir. Ancak bu meselelerde alimlere kaydırmıyorlar. Ve buna göre de fitne fesat törenir, qəsirlər çok törenir, evler dağıdılır, evler yandırılır. İslam dini bununla zayıflatılır. Çünkü terör hatları bundan sonra ne deyir? Əmələ gəlir. Yəni baxın deyir, xavariclərin deyir, halı deyir, nədir? Budur. Ona görə bu məsələlərdə tələsmək lazım deyil. Yəni ümumiyyətlə fetva vermək məsələlərində insan nə etməlidir? Allah Taala'dan qorxmalıdır. Fetva vermək məsələlərində. Yəni çəkinməlidir. Hər bir şeyə görə xüsusən əqidə məsələlərində insanlara hökm ver, insanlara küfrlə ittiham elə. Bu düzgün deyil, subhanallah. Ona görə nə qədər nədir İslam ümmətində görün ki, nə qədər fitne fəsadlar ortaya çıxır. Ona görə müəllif buyurur ki, yəni şəriəti budur ki, لا يجوز دفع الفساد القليل بالفساد الكثير. İslamda qayda var. Böyük fəsadı balaca fəsadla aradan qaldırmazlar. Yəni, əgər sən bir balaca fəsadı bir münkəri aradan qaldıracaqsansa, böyük fitne, böyük fəsad düşəcəksənsə, o fəsadı aradan qaldırmaq olmaz. ولا دفع اخف الضررين بتحصيل اعظم الضررين. Eğer sen bir kişi zarar emeli aradan kaldıracaksansa ondan sonra büyük bir zarar gelecekse onu kaldırma olmaz. Çünkü şeriat insanların da hayatını rahatlaştırma, insanların hayatını kamilleştirme için gelir. Şeriat gelip ki fesadı aradan kaldırsın veya fesadı azaltsın imkana göre. Ama o havariciler fitne törədir, təkbir edir, patladır ki, hansı ictimaiyyətdə, hansı pis məsələni ortadan qaldırır. Ama bununla böyük fəsad əmələ gəlir. Olmaz, düzgün deyil bu.
Şəriət, İslam şəriəti bütün bu qaydalara, bütün bu mərhələlərə çox önəm verir. Qaydalar var, hansı ki alimlər buyurublar. Ona görə çünki belə olduğu halda fəsad aradan qalxmır. Daha böyük fitnələr ortaya çıxır. Ona görə münkər məsələlər də, yəni ən çox xavaricdən gətirdiyi, ictimaiyyətə fikirlər yayılıb, münkər yayılıb. Yayılıb, heç münkər eləmir. Amma onu islah eləmək lazımdır. İnsanlara başlamaq lazımdır. Onlar da dedi, biz bunu necə qaldırmalıyıq, necə aydınmalıyıq? Gedir insanlara kafirdir və ya farklıdır, göy bu fəsadı aradan qaldırır. Daha bir fəsad gəlir. Müslümanlar əziyyət çəkir. İslam dini əziyyət çəkir. İnsanlar ölür. Məyər insanı öldürmək fəsadı aradan qaldırmalıdır. Dinc insanı, uşağı öldürmək fəsadı aradan qaldırmalıdır. Partlayış nəticəsində insanların qanını tökmək, evləri dağıtmaq fəsadı aradan qaldırmalıdır. Xeyr. Onların çünki elan gördünüz ki, onların etdiyi əməllərə heç bir şey haqq qazandırma olmaz. Nə Quran-Kərim dəstəkləyir onların çirkin əməllərini, nə hədis-şəriflər, nə də ki hansı ki o qaydalar. Yəni bu alimlərin nədir? Buyurduğu hansı ki bu hamısı bu qaydalardır. Quran-Kərimə və Peyğəmbər sallalləmin sünnəsinə nədir? Götürülən qaydalardır. Müəllif burada bir gözəl məsələyə toxunur. Biz əvvəl qeyd etdik ki, burada yəni bunu eləyənlərin çoxu nədir? Nəyə görə bu fəsadla ortaya çıxır? Fitnə fəsad, terror, cahillik. Cəhalət. Quranı sünnəyə bilmirlər. Bəzi xavaricilər dəlil gətirirlər ki, yəni o kəslər ki, insanları terora sürükləyir, partlayışa, dəlil gətirirlər ki, elələri də var ki, bu fəsadları verir, onların deyil, çox gözəl elmi var. Quran-ı kərimi əzbər bilirlər, hətta elmi dərəcələri var, şəriət elmləri doktorudur. Və ya məşhur müəllifləri var və s. və s. Yəni bunlar da cahildir, elm sahibidir, şəriət elmləri doktorudur, professordur, Quran-ı sünnəni bilir, əzbər bilir. Bax, bu fitnəni də gətirənlər var ortaya. Və bədbəxtlik oradadır ki, bəzi özünü elm əhli kimi göstərənlər var, Quran-ı sünnəni əzbər bilir, bunun fətvanı verənlər var. Onun üçün müəllif çox gözəl cavab verir burada. Biz deyəndə ki, deyir cahillik, hər kəsi deməyir cahillik. Çünki cahillik nisbi də ola bilir, bəzi insanlarda da ola bilir nisbi və cüzgü də ola bilir. Cüzgü yəni ola bilsin ki, bəzi şəriət məsələlərini bilir, əzbər bilir, amma mənasını başa düşmür. Çünki orada çox fərq var deyir. Əzbərləməklə, bir şey öyrənməklə onu başa düşməkdə, fəhimdə çox fərq var. Ola bilsin ki, insan deyir, çox hədisləri əzbər bilsin. Amma mənasını anlamır. Onun gibi hədisləri Peygamber buyurur. Nəzzarallah imran səmiə minnə şeyən fəbəlləğəhu kəmə səmiə. Allah o qulun üzünü nurlandırsın ki, bizdən eşitdiyi, yəni bir hədisi eşitdiyi kimi də insanlara çatdırar. Fərubbə həmili fiqqin ləysə bir taqqin. Amma onu da çatdırar, ola bilsin ki, fəqih deyil. Yəni, insanlar hədisi rivayət edir, amma mənası bilmir. Var nə qədər, misal üçün, hədislər rivayət olunur İslamda. O hədisi rivayət edənlər, Peyğəmbər s.ə.v-dən hədisi eşitdiyi kimi sənədi ilə çatdırıblar, amma mənasını heç bilməyiblər. Hədisi sonra kim açıqlayıb? Fiqh alimləri və yaxud da ondan sonra gələn alimlər. Yəni, şərt deyil insan Quran sünnəni hamısını əzbər bilirsə, o demək deyil ki, o elm əhlidir. Xeyr, oradan sonra gəlir fəhm. Fəhim necə? Sələf salihin başa düşdüyü kimi fəhim. Ona görə Peyğəmbər s.ə.v. bu barədə hədisdə buyurur. Necə ki, alimlərin sözü, gözəl sözü var İbn-i Muflih buyurur ki, Ədəb-i Şəriyyə kitabında وَكَانَ يُقَال Yəni bizim zamanımızda deyilirdi ki, اِذَا كَانَ عِلْمُ الرَّجُلِ اَكْثَرَ مِنْ اَقْلِهِ كَانَ قَمِنًا اَنْ يَضُرَّهُ عِلْمًا Bizim zamanımızda alimlərin deyilir ki, eğer bir insanın elmi ağlından daha çoxdursa, o deyir, mütləq ona zərər verəcək. Yəni, nəyi dəlil gətirdilər? Elmi çoxdur, amma ağlı dərk eləmir onu başa düşməyi. Ona çox nə nədir? Zərər verir. Necə zərər? Sadəcə xavaricilər kimi olur bilsin ki, hədisləri hamısı əzbər bilir. Bəlkə Buxarını bizdən yaxşı bir əzbər bilir. Amma nəyi deyib? Başa düşmür mənasını. Hədisləri götürür, özü bildiyi kimi açıqlayır. Quran-ı kəndimi əzbər bilənlər var. Hansı ki, müəllim nəyi deyib? Buna da toxunur. Hansı ki, misal üçün, Əyimmətin cəhv və təədil, yəni ravi, rivayət
raviler üzde mütexassis alimler var ki, həmişə deyir, bu sözü istifadə ediblər. Yəni, mütəxəssis alimlər deyəndə, hansı ki hədisdəki rivayətçiləri adlarınla məşğul olur, yəni onların tarixi ilə. Hansı hədisdə filan ravi, filan hədisi rivayət edib. O ravidən hədis götürülür, götürülmür. Nəyə görə ondan hədis götürmək olmaz? Hansı səbəbə görə, nə vaxt doğulub, nə vaxt vəfat edib? Həmişə deyir, onlar deyir, cəhd tədir kitabında. Cəhd tədir, yəni ravilərin doğruluğu və yalanlığı. Yəni, hansı ravidən götürmək olar? Adil ravidir, hansı ravidən cərh edilib, yəni onun hifzində və yaxud da doğru olduğunda şübhələr var, təmin edilir. Həmçə deyir, bu alimlər buyurlar ki, fulanun ilmuhu əkbəri min əqlihi, yəni filan kəsin ilmi ağlından çoxdur. Yəni bunu pisləyərdilər. Çünki nəyə görə? Yəni ilmi var, amma nə deyir? Onları dərk eləmir. Amma onlar deməzdilər ki, fulanun əqluhu, yəni onlar əslində nəyə fikir verədilər? Filanın aqlı əkbər min ilmi. Filan kəsin aqlı ilmindən daha çoxdur. Yəni, oxuduğunu başa düşür, bilir. Oxuduğunda şəriət qanunları üzəri oxuyur. Yəni, Quran-ı kərimi baxır, sələflər necə başa düşür? Sahabələr necə açıqlayır? Şəhdi ilmi, əzbəlimi. Sonra buyurur ki, müəllif, yəni o xavaricilərə deyir ki, siz deyirsiniz ki, cahildirlər kitab-ı sünnəyə, amma bizim içərimizdə hamısı əzbər bilənlər var. Yəni, buyurur ki, əzbər bilmənlə şəhdi. Çünki ola bilsin ki, bir insan deyir, kitab və sünnəyə neynəsin? Əzbər bilsin. Əzbər bilsin, amma müəyyən fəsilləri bilsin. Ola bilsin ki, bütün fəsilləri əzbər bilməsin. Və yaxud da xüsusən də ki, məvazil, yəni zərurət məsələlərində və xüsusən də ki, o problemli məsələlərdə, xüsusən qlobal məsələlərdə ola bilsin, ne deyir? Başı çıxmır. Bu mümkündür. Şərt deyil, yəni hamısı neynəmi? Əzbər bilmir. Ona görə müəllif buyurur ki, xavaricilərə baxdığımızda görürük ki, yəni əsl birinci əvvəlki xavaricilər, onlar deyib Quran-ı Kərimi deyib əzbər bilirdilər. İbadət əhli idi. İctihadda itaət eləməkdə onlara deyib çatan yox idi. Hətta Peyğəmbər hədis-i şərifdə buyurur ki, siz deyir nə onlar qədər deyib oruç da bilərsiniz, nə də onlar qədər namaz qıla bilərsiniz. Kimə deyib bunu Peyğəmbər sallallahu əleyhi və səlləm? Sahabələrə deyir. Ən çox ibadət edən kim idi? Sahabələr. Yəni, yaxhiru, sizin sizdən birinizin namazı, orucu, onların namazı, orucu qarşısında azdır. Amma nə deyir? Yəqraunəl Qur'an və lə yətəcavud xənacirəhum. Quran-ı kərim oxuyurlar, amma Quran-ı kərim deyir, boğazlarını içəri getmir. Yəni, mənim mənasını anlamırlar və yaxrucu nəmlər İsləmi kəmə yaxrucu səhmə minə rəmiyyə və ox yayından çıxdıq, İslam bilən çıxırlar. Amma əzbər bilirdilər. Bunu Peyğəmbər (s.ə.s.) kimin üçün dedi? Xavariclər üçün. Hətta xavar amma nə edədilər? Sahabələrə qarşı gəldilər. Sahabələrin yoluna nə edədilər? Azdılar. Çünki Quran deyir qəlblərinə daxil olmamışdı. Əgər Quran deyir qəlblərinə daxil olsaydı, o bidəti nə edərdilər? Getməzdilər. Bunu Peyğəmbər (s.ə.s.) şərtə buyurur. Hətta deyir, sizin ibadətiniz, baxın Peyğəmbər bunu əsabələrə deyir. Sizin ibadətiniz, namazınız xüsusilə, orucunuz, onların orucu namazı qarşısında azdır. Amma nədir? Hamısı hafiz idi. Əli radiyallahu anhə qarşı vuruşanları xavaricilərin çox hafiz idi. Quran-ı Kərim əzbər bilirdilər. Amma nə dedilər? Əli kafir dedilər. Kimi təkfir edilər? Dördüncü xəlifə, xuləfə, yəni Məhdiyyin, Hidayət, Raşidi xəlifələrinin dördüncüsü Əli radiyallahu anhə nə edilər? Kafir dedilər. Nə olsun Quran-ı Kərim əzbər bilirdilər? Kim nə edilər? Öz başlarına hökum verdilər. Dedilər ki, Əli radiyallahu Allahın hökmünə hökum verməyib, nə edib? Kafirdir. Və ayəni dəlil gətirdilər hətta. Ayəni dəlil gətirdilər ki, Allahın hökmünə hökum verməyə nədir? Kafirdir. Amma Quran-ı Kərim kim nədir? Boğazlarını içəri gətirdilər. Çünki ayələri nə edilər? Öz istəkləri ilə kim nə edilər? Başa düşdülər. Ona görə Şatibi buyurur ki, Ələ tərə əməl xavaric, kəyf xaracun nəddin? Məyə görmürsünüz ki, xavaricilər dindən necə çıxdılar? Kəmə yaxrucu səhmu minəssaydil mərmi. Elə ki, deyir, ox yayından çıxdığı kimi. Çünki, bunu İmam Şatı buyurur, Peyğəmbər s.ə.v. vəqəfəhum biəndəm yaxrəunəl Qur'an. Çünki Peyğəmbər s.ə.v. vəsf edir ki, onlar Qur'an-ı Kerim oxuyurlar və lə yücəbil taraqiyəhum. Yəni, onların boğazına içəri keçməyib. Yəni, onu dərk etmirlər. O əsr qəliblərinə çatmır. Ona görə də İslam dinindən çıxdılar. Ətəsəmli Şatibi, Şatibi Ətəsəm kitabında 2-ci il, 291-ci, 691-ci səhifədə. Şərt deyil yəni bilmək.
Esas mesele o ki, fəhm eləmir, neyini başa düşmür. Ona görə, Acuri, İmam Əhl-i Sünnədən, məşhur alimlərindən sünnə kitabı var. İmam Acuri buyurur ki, hansı ki, xavaricilərdən danışanda. Baxın, xavaricilərdən bütün alimlər danışıb. Bəziləri fitnə əhli, bəzi fitnə əhli, bəzən danışırlar. Nə çox bunlar xavaricilərdən danışır. Və yaxud da ki, nəyə görə məcciddə xutbələrdə xavaricilərdən çox danışır. Subhanallah. Açın Əhl-i Sünnənin kitablarını. İmam Əhməd, Şatibi və digər bütün alimlər, Əcuri, bütün kitabında hamısı xavaricilərdən toxunur. Hamısı, elə bir kitab yoxdur ki, Əhl-i Sünnə alimlərinin orada xavaricilərdən danışmasın. Çünki nəyə görə? Bu çirkin, təhlükəli yol olduğuna görə. Çünki bu təhlükəli yola görə insan deyin ki, öz atanasını öldürənlər var, öz valideynlərə kafir deyənlər var, dinc insanları öldürənlər var, körpə uşaqları qətl eləyirlər bu əqidəyə görə. Mən əvvəlcə qeyd elədim yəni, nələr baş verir bəzi ölkələrlə. Yəni, dəhşət. Uşağı diri-diri soba yatıb yandırırlar xavaricilər. Ölkənin adını çəkmək ehtiyacı yoxdur, qardaşlar danışır. Çünki nəyə görə? Deyir, onsuz da böyüyəndə deyir, kafirlərin 50-60-ını yaşayınca indən ölüb cənnətə geçsin, subhanallah. Deyir, gözümün önündə görür, diri-diri uşağı soba yatdılar. O, bu əqidə budur, bu çirkinlik. Ona görə bütün alimlər kitablarına buyururlar. Ona görə Peyğəmbər s.ə.s. onları cəhənnəm köpəkləri adlandırıb. Yəni, siz, ola bilsin ki, dəhşətə gəlirsən, necə ola bilər bunu müsəlman etsin? Çünki bu əqidənin sonu budur. Təkbirin sonu budur. Bilmədən, cahilcəsinə insanlar kafir deməyi sonu buna gətirir, çıxarır. Çünki nə edirlər? Özlərinə qayda qoydular, sonra özlərinə əmirlər seçirlər. Bu əmir seçmək bidət dolardan çıxır. Peyğəmbər s.ə.v. əmir seçməyi icazə verir səfərdə. Bunlar nə edirlər? Özlərinə hər yerdə əmir seçirlər. Lə ilə Allah. Hədislərdə gələn ki, kim əmrinə tabi olmazsa, ölərsə, cahil ölür, o dövlət başlarına aiddir. Özlərini əmir seçirlər, o hədisləri sonra neyinlər? Öz yerlərini tətbiq edirlər. Yəni, sən demək, kör körünə əmrə tabi olmasan. Çünki Peyğəmbər buyurub ki, kim əmrinə tabi olmadan ölərsə, cahil ölür. Lə iləh illallah. Peyğəmbər hədislərini qəbul eləmirlər, dövlət başına rəhbərə tabi olmadan, özlərini əmir seçirlər. Nəyə görə seçirlər? Sonra əmir deyir ki, əmir sözündən çıxma olma. Nədir? Get filan kəs öldür, partlar. Bir əmir deyir. Görün necə neyinlər? Özlərinə qaydalar fitnələr gətirirlər. Yəni, müəllif burada buyurur ki, baxın, hədisi gətirir burada. Yəni, nəyə görə buna toxunur İbn Teymiyyə, xüsusən Şeyx İbn Teymiyyə deyərləri? Çünki İslam dinində firqələrin əsası bundan yaranır. Onlardan birisi nədir? Xavaric. Xavaricilərdən törənir başqa-başqa, hətta çirkin firqələr. Çünki təkfir məsələləri oradan gəlir hamısı. Ona görə buyurur ki, Huzeyfə radiyallahu, Huzeyfə radiyallahu hədis gəlir. Deməli, İmam Tabaran rivayət edir, səhih hədisdir. İbn Kəsir Suratlə Araf surəsində təfsir buyurur. Buyurur ki, inna mimə əxvəku aleykum. Mənim sizə ən çox qorxduğum şey odur ki, bunu Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur. Raculun qara al-Qur'anə hatta izə ru'yat bahjatuhu alayhi və kana rid al-islam. Mən ən çox qorxduğum o şeydir ki, deyir. Yəni, vaxt gələcək, Peyğəmbər buyurur. Qur'an-ı Kerimi oxuyacaq, deyir bir insan. O Qur'an-ı Kerimin nuru, deyir. Onda zahir olandan sonra, yəni o hidayət, İslam dindən çıxacaq, deyir. Fənsələfə minhu, dindən çıxacaq. Və nəbədə vərə əzəhri, İslamı Qur'an-ı Kerimi arxasında qoyacaq. Və səə alə cərihi bis seyf, və rəməhu bis şirk. Və qılıncı deyir, öz qonşusuna çəkəcək deyir və onu deyir ki, müşrik adlandıracaq. Dedim ki, ey Allahın Rəsulu, Əyyuhumə əvlə bir şirk. Hansıdır şirk əhli? Onu ittiham eləyə, yoxsa ittiham olunan? Dedi ki, bəli, Rami ittiham edən özü şirk əhlidir. Baxın, bunu Peyğəmbər sən buyurur. Qur'an-ı Kerimi oxuyandan sonra artıq ru'yət bəhcət-u aleyhi, o Qur'an nuru deyir, onda artıq olandan sonra İslam dinindən çıxacaq. İslam dininin arxasında qoyacaq. Qur'an-ı Kerimdən üz döndürəcək. Nəyə görə? Qur'an-ı Kerimi oxuyandan sonra, yəni burada nədir? Qur'an-ı Kerimdən üz döndürəcək, yəni Qur'an İslamdan çıxır. Necə çıxacaq İslamdan? Qur'an-ı Kerimi oxuyandan sonra qonşusunun üstünə qılınc nəşr edəcək deyir. Xavaricilərə danışır.
Çünkü neye göre? Anlamadığı için herkese kafirliğiyle iddiam edecek. Ve onu diye şirkte iddiam edecek. Bu hadis-i şeriftir. Yani İbn-i Tabarani de gelir. Hüzeyfe, Hüzeyfe'den gelir. Şeyh hadislerin hüzüldür. Yani bu ne diye? Tehdit diyor Peygamber sallallahu aleyhi ve sellem'e. Yani burada ne diye? Gehti, tehdit var. O kestler ki, selef davetini terk edirler. Hansı konu bilenden sonra, sonra öz nefslerine uyurlar. Öz ağırlarına uyarak insanları küfürde iddiam edirler. Patladılar, göbla cihad edirler. Bu bunların misalı da budur. Peygamber sana ne adlandırdı? Kur'an-ı Kerim'i okuyandan sonra, o Kur'an-ı Kerim'den elbette ki lezzet alandan sonra ve onun nuru diye onda zahir olandan sonra, yani Kur'an-ı Kerim'den okuyandan sonra o güzel Kur'an, mübarek Kur'an neyecek? İslam dininden çıkacağı diye. Şimdi neye göre? Okudu, anlamadı. Birinci kime hücum ederdi? Konuştuğuna kime çekeceğini. O bu budur. Havaricilerin halı. Ona göre bu meselelerde, tekfir meselelerinde böyle alimlere müracaat edilmelidir. Çünkü bu itikad meselelerdir. Bu her hansı bir fikri mesele değil. Bu meselelerde, insana kafir gibi meselelerinde çok ihtiyatlı olmak lazımdır. Bu kafir meselelerinden sonra gelir bu terör hadiseleri, patlayışlar. Çünkü o kafir görürler. O kafir görenden sonra geri ne inir? Patladı, orada yakşı insan da ölür, pis insan da ölür, uşaklar da ölür, kadınlar da ölür, günahsız insanlar da ölür. Hansı ki Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, eğer bir müminin kefrinde yer ahalisiyle sema ehalisi şerik olsalar, hamısını cehenneme atarlar. Altıra buyuruyor yani, güzel işte. Bir Müslümanın katledilmesi Allah dergahında dünyanın dağılmasından daha ağırdır. Daha pisdir. Daha şiddetli günahdır. Ona göre biz burada bazı sebeplere tokundu. Yani bu getiren nedir? Elbette ki bu meseleye getiren sebeplerdir. Yani birçok sebepler var. Neye göre bu meseleler, bu fikirler ortaya yararlı. İnşallah gelen dersimizde devam edeceğiz. Subhanakallahu bihamdik. Neşeden la ilahe illallah. Estağfurullah.